Salam dəyərli izləyicilər. Videonu bəyənib kanala abunə olun ki, videodan daha çox insan məlumatlansın. Öncedən təşəkkürlər. Rusiya xarici işlər naziri Lavrovun 2022-ci ilin yekunları ilə bağlı mətbuat konfransında Yaponiyanəşrinini təmsil edən jurnalistin Laçın yolu ilə bağlı sual verməsi Rusiyalı naziri təəccübləndirib. Apa xəbər verir ki, Lavrovun illik prefinqinin sonuna yaxın Rusiya xarici işlər nazirliyi Rəsmi si Maria Zaharova son 2 sual vermək imkanını ölkəsinə dost olmayan dövlətlərin mediasına təqdim etməyi təklif edib. Yaponiyanın Jiji Press nəşrinə sual vermə imkanı yaradılıb. Özünü təqdim edən Yaponiyalı jurnalist Meri Gevorkyan əslən Erməni olduğuna görə Laçın yolu ilə bağlı sual verəcəyini söyləyib. Lavrov isə Yaponiyalı jurnalistin Laçın yolu ilə bağlı sualına ironiya ilə Yaponiya üçün ən başlıcısı Laçın yoluna aid olan sualdır deyə cavab verir. Gördük ki, Lavrovun brifinqində Azərbaycan və Ermənistan mediasının təmsilçilərinə sual verməy imkanı yaradılmayıb. Rusiya xarici işlər nazirliyi başçısı bununla belə Belarusun Belta agentliyinin muxbirinin kim tilə bağlı sualına cavabında, Azərbaycan-Ermənistan sərhədindəki və Yaponiyalı jurnalistin məlum sualına cavabında isə Laçın yolundakı vəziyyətlə bağlı danışıb. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.